Axşamınız xeyir olsun, salamlayıram hər birinizi. Qonaqlarınızı salamlayıram, İtaliyada gələn jurnalistlərimizi. Oyuna gəldikdə həqiqətən ağır oldu bizim üçün. Allah üstə oyunun başlanıcı, çünki sizlərlə şahid oldunuz. Və ilk dəqiqələrdən rəqib hansı səviyyədə olduğunu və hansı ustalığa malik olduğunu düşünürəm ki, hamımız üçün bəlli oldu, göstərdi. Amma 2-0 hesabından sonra futbolçular daha diqqətli olmağa başladılar və daha da rəqibi yaxından tanımağa başladılar. Və belə futbolçuların hər birindən razı qaldım, baxmayaraq məğlub olduq. İlk oyunumuz idi, evdə istəyirdik ki, nəticədə məğlub olsa da, oyun baxımından heç olmasa sizlər, azərkeşlərimiz biraz futboldan elə bilək keyif alsınlar. Bununla çalışdıq. Əlbəttə ki, düşünürəm ki, layiqli qələbə qazandı rəqib. Təbrik edirəm onları və əlbəttə ki, azərkeşlərimizi üzərdən çıxarmaq istəmək. Hər birinə çox sağ ol deyirəm. Bugünkü oyunlar bizlərə oldu yəni. Prima di tutto vi dico buonasera e soprattutto agli giornalisti italiani che sono venuti qui. Quando riguarda la partita invece abbiamo cominciato un po' male, ma anche dai primi minuti abbiamo visto la fortezza della squadra Roma e che dopo 2-0 i nostri giocatori hanno cominciato a conoscere Roma e hanno cominciato a stare un po' più attenti e così, e per quello dopo abbiamo giocato un po' meglio, ma volevamo avere un buon risultato in casa, ma purtroppo non abbiamo avuto, ma io sono contento dai miei giocatori.